Ötən gün Ağdamın Yusifcanlı kəndində minanın partlaması nəticəsində yaralanan Akif Hüseynov və Bəhruz Abdullov Bərdə, Anar Hüseynov isə Ağcabədi rayon xəstəxanasına çatdırılıblar. Mənim böyük qardaşımla balaca qardaşım kənddə baxmaq, evimizi də baxmaq məqamını gedəndə məlum oldu ki, biri minaya düşmüşdü. Mən atamla ona kömək edib çıxartmaq məqsədilə getdik, köməyə çıxardıq. Atamla mən də düşdük minaya. Əl azı da həmin an aldıq. Sonra da köməkdə də anamın ixtiran köməyi ilə çıxdıq. Sol ayağının orta aşağı iç dəbirindən travmatik amputasiyası olmuşdur. Və ə, xəstə təcili olaraq riyamatoloji tədbirlər aparılmış. Riyamatoloji tədbüldən sonra xəstə müəyyən dərəcədə vəziyyəti yaxşılaşmış və xəstə sol baldırın yuxarı üçdə birindən təzədə təkrari amputasiya edilmişdir protokolla uyğun olaraq həmin amputasiya olunmuş və e, güdül işlənmişdir. Hal-hazırda xəstənin vəziyyəti yaxşıdır. Verilən suallara tam aydın cavab verir və reumatoloq tədbir davam etdirilir. Digər iki yaraldan biri Akif Seynov Bərdə rayon mərkəz xəstəxanasında ilkin tibbi yardım göstərildikdən sonra ixtisaslı yardım üçün Bakıya Elmi Tədqiqat Travmatologiya İnstitutuna göndərilib. O sağ baldır və pəncəsi sümüklərinin açıq sındığı, açıq sümüyünün açıq çıxığı, sol pəncədə hərəkət topuğun sındığı diaqnozu ilə xəstəxanaya yerləşdirilib. Xəstəxanada Akif Hüseynova tibbi yardım göstərilib və müayinələr edilib. Hazırda o dinamik müşahidə altındadır. Hər iki gözündən üz və bədənin aşağı ətrafından çoxsaylı qälpə yarası alan Bəhruz Abdullov isə aldığı xəsarətlərlə bağlı əvvəlcə Zərifə Əliyev adına Milli Oftalmologiya Mərkəzinə gətirilərək göz qişası zədəsi ilə bağlı tibbi yardım göstərildikdən sonra Respublika Kliniki təxir xonasına göndərilib. Hazırda onun da vəziyyətinin stabil olduğu bildirilir. Geydədəki Daxili İşlər Nazirliyi eləcə də əlaqədar qurumlar vətəndaşlara dəfələrlə müraciət edərək müvafiq icazə olmadan nəzarət postlarından kənar yollarla işğaldan azad olunmuş lakin mina və digər partlayıcı vasitələrdən təmizlənməmiş ərazilərə getməkdən çəkinməyə çağırıb. Dəfələrlə etdiyimiz xəbərdarlıqlara baxmayaraq hələ də ayrı-ayrı şəxslər işğaldan azad olunmuş ərazilərə nəzarət postlarından kənar müvafiq icazə almadan getməkdə davam edirlər. Bir daha işğaldan azad olunmuş Ərazilərə getmək istəyən vətəndaşlarımızdan mövcud təhlükəyə nəzər alaraq bir az da səbir nümayiş etdirmələrini xahiş edirik, çünki həmin ərazilərə getmək onların həyatı üçün real təhlükədir. Xatırladaq ki, ötən gün saat 17 radələrində Ağdam rayon sakinləri Hüseynov Akiyev, Oğlanlı Razi, Bayram, Anar və qonşuları Bəhruz Abdullov, Yusifcanlı kəndi ərazisində minalardan təmizlənmemiş əraziyə daxil olarkən minaə düşüblər. Nəticədə Razi və Bayram Hüseynov qardaşlar həlak olub, digər 3 nəfər isə müxtəlif dərəcəli bədən xəsarətləri alıblar. Faktla bağlı cinayət işi başlanılıb, istintaq aparılır.